Salyanda 6 minə yaxın əhalinin yaşadığı dəmir yol yaşayış massivinə təbii qaz verilib. 23 ildir qazsız qalan yaşayış yerinə mavi yanacağın verilməsi üçün yeni bir pilləli qaz təsərrüfatı qurulub. 7600 metr uzunluğunda müxtəlif diametrli qaz xətləri çəkilib. Bildirilib ki, hazırda rayonun 8-ə yaxın yaşayış məntəqəsində qaz təsərrüfatlarının qurulması ilə bağlı tikinti quraşdırma işləri aparılır. 4 kənddə Sarvan, Xələç, Qızılağaç və Abad kənddə isə işlər sona çatmaq üzrədir.